Gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeoroloji Xidmətindən iç xəbərlə vəlinin xəbərlə görə sabah Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz cəml küləyinə əvəz olunacaq. Havanın temperaturu gecə 7-10 dərəcə isti, gündüz 14-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm cıvə sıtun olacaq. Nisbi tutbət 50-60% olacaq. Azərbaycan rayonlarında əsasən yağmursu keçəcək. Bəzi yerlərdə ara bir duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-11 dərəcə isti, gündüz 17-22 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə isti, gündüz 5-10 dərəcə isti olacaq.